daha kalmayırdı maraq dünyaya. Zirvələr fəth etmək kələk istəyir. Qalxa bilmək üçün qartal səmaya sərçə sürüsündən kömək istəyir. Azalıb dürüstlük, artıb fitnələr, qəlbləri zəbt edib kirli hilələr. Günahlar içinə batan bəndələr tövbə eləmədən dilə istəyir. Çatmaz amalına xain olan kəs, yetməz vüsalına bədbin olan kəs, daxili eybəcər, çirkin olan kəs, zahirdə gözəllik, bəzək istəyir. Saqi, üstün gəlir xəyanət nəfsə, hisslərlə oynayıb girməsən bəhsə, bir ömür dünyada sevdiyin şəxsə, sahib çıxa bilmək, ürək istəyir. Sahib çıxa bilmək, ürək istəyir. Bilməm hangi rüzgar attı, nərdən isti tutdun, hangi dalga sayesində kıyma kadar vurdun.